Hazırda koronavirusu nəzarət altına ala bilməmişik. Ancaq xəstəliyin üzərimizə gəlməsini də gözləmirik. İnfeksiya prosesinin uzanması iqtisadiyyata ziyan vurur. Odur ki, səhiyyə ilə bağlı qərarların iqtisadiyyat ilə bağlı qərarları çökdürməməsinə çalışırıq. Bu sözləri İranın Səhiyyə Naziri Səid Nəməki parlamentdə deputatlara müraciətində deyib. Nazir onu da vurğulayıb ki, COVID-19-u may ayının sonlarına qədər nəzarət altına alacaqlarına ümid edir.